Azərbaycanda bəzi kərə yağlarında uyğunsuzluq aşkarlanıb. Qida Təhlükəsizliyi Agentliyinin məlumatına görə fiziki şəxs Əli Cəfərovun istehsal etdiyi kərə yağlarından götürülən nümunələrin müayinəsi nəticəsində məhsulun tərkibində istifadəsinə icazə verilməyən qida əlavələri aşkarlanıb. Agentlik tərəfindən sözü gedən məhsul partiyalarının dövriyyədən çıxarılması və ticarət şəbəkələrindən geri çağırılması barədə məhdudlaşdırıcı qərar qəbul edilib. Qeyd olunub ki, kərə yağı məhsullarının üzərində təbii inək südündən alınmış, pasterize edilmiş qaymaqlardan istifadə edilməsi bəyan edildiyi halda tərkibində bitki yağının aşkarlanması, istehlakçıların aldadılması və hüquqlarının pozulması hesab olunur. Həmçinin tərkibində olan qida əlavələri insanlarda allergik reaksiyaların yaranmasına səbəb ola bilər ki, qüvvədə olan normativ sənədə uyğun olaraq bəzi məhsullarda həmin qida əlavələrinin istifadəsi qadağandır.